Değerli izleyicilerim, deməli gəlirlər evin müştəri evə baxmağa, gəlir evə girir, yanında da bir 5-6 dəfə adam olurdu hələ. Gəlir evə baxmağa, ayo bu qlavoydu, bu pisdir, məsləhət verirlər. Soruşam ki, nə işləməsin, deyim maşın ustası, ya bu ya həkiməm, o mütəxəssis deyil də. Məsələn, o qlavoy deyirəm, o qlavoy deyil axı mənzil. Ona görə evə baxanda hər zaman mütəxəssislə gəlin baxın, əgər əmlakçıya güven falan yoksa, yani ümumiyyətlə deyirəm də, yox varsa güven, okey, o nə olmaq ki, sizin şey məsləhətini deyəcək. Keçəydi mənzilə, salam mələkim. Sizə 2-dən 3 adama düzəlmə, yeni təmirdən çıxmış, həm də yeni binada bir mənzil təqdim edirəm ki, istəyərsiniz, yaşayarsınız, istəməzsiniz, rahatlıqla 1200 manata kirayə verə bilərsiniz. Mən sizə panoramasını göstərdim, operator sizə yaxından göstərsin. Bura Xətai metrosunun yaxınlığında Sevgi Parkı deyirlər. O ərazidə yerləşir. Ramstor filan, hamısı evin yanındadır. Yeni bir kompleksdir. Bu kompleksin biz 11-ci mərtəbəsindəyik. Burada təmirdən sonra demək yaşayış olmayıb, həm də mebellər yığılıbdır mətbəxə aid. Yer isti döşəmədir. Bura zal otağıdır mənzilimizin. Bura kimimizin üçün nəzərdə tutulur. Qudmanıdır da, yəni ekonom bir mənzildir. Burada bir dəqiqə şey şomiyəsində qoyublar. Özün çox huzur yaradır da, yəni qudmanı, divanı filanını qoy. Əgər gənc ailəsənsə, lap əla, əsrin sənin malındır bu ev. Bura ümumi hamam otağıdır. Bu hamam otağının içində duş kabin də var. Təmir də, aksesuarlar da, hər şey zövqlüdür, dəyərli izləyicilərim. Bura yataq otağıdır. İki dənə pəncərəsi var, vitraş pəncərədir. Bir tərəfdən baxın yatağı, yəni ki yatağı bura qoyarsınız. Buradan baxır birbaşa yenə Sevgi Parkı, Trump'ın binası, prospektdə. Bu pəncərədən isə baxır kompleksin həyətinə. Gəlin həyətinə, mən sizi çıxarım. Buyurun. Kompleksin həyətinə. Həyəti də geniş bir həyətdir. İki lifti var binanın. O bir otağı da sizə göstərdim. Qoş qapılar da baxaq. Yataq lazımdır bura hemen. Bu gecəki səhərdə də dolablar genişdir. Xeyli dolabları. Operator sizə göstərsin bu dolabları. Bu da üçüncü, daha doğrusu ikinci yatağı otağıdır. Burada yatağı, paltar şkafı yığılır. Pəncərədən istilik kombisi qoyulubdur. Xudmani ev. Kim alsa can sağlığı ilə. Qiyməti qeyd edirəm, zəng edirəm, razılaşmam olacaq, açar bizlərdir. Çalışırsam ki, bu mənzili daha da endirimli qiymətə sahibindən, Allahsız sahibi ona belə bilirdi mənə. Narahat olmayı, zəng edin, danışarım, sağ olun.